Kim bilir neçədir dünyanın yaşı? Tarixin nə qədər yazısı vardı? Hər saxsı parçası, hər məzar daşı nəsildən nəsilə bir yadigardı. Əsrlərdən əsrlərə, nəsillərdən nəsillərə keçərək günümüzə qədər gəlib çatan maddi mədəniyyət nümunələri içərisində duluzçuluq məmulatlarının öz yeri və əhəmiyyəti vardır. Arxeoloji qazıntılardan əldə edilən duluzçuluq məmulatları bu gün muzeylərimizi bəzəyir. Orta əsrlərin sonlarından başlayaraq Azərbaycanda duluzçuluq məmulatlarının istehsalı daha yüksək səviyyəyə çatıb. Əvvəllər yalnız bəsit, qustar üsulu əsaslanan duluzçuluqda artıq ayaqla hərəkət etdirilən çarx və kürələrin tətbiqi, təbii ki, yalnız kəmiyyətə deyil, keyfiyyətə də öz təsirini göstərib. Həmin dövrlərdə Azərbaycanda boyalı və boyasız saxsı qabların daha geniş yayılması da məhz duluzçuluq sənətinin inkişafı ilə əlaqədar olub. Demək olar ki, o zaman ölkənin hər yerində bu sənətə həm tələbat vardı, həm də duluzçuluq məmulatlarına maraq ehtiyacla üst-üstə düşürdü. Dövrümüzdə duluzçuluq sənəti unudulub desək doğru olmaz. Ölkəmizin bir sıra bölgələrində bu sənəti hələ də yaşadanlar var. Belə sənətkarlardan biri də Masallıdan olan Cəsarət Nuriyevdir. Tamaşaçılarımız onu müxtəlif ölkəmizdə keçirilən xalq yaradıcılığı sərgilərindən, bayram tədbirlərindən yaxşı tanıyırlar. Çünki sənətkarın ərsiyə gətirdiyi bir-birindən gözəl əl işləri hər kəsin diqqətini cəlb edib. Təsadüfi deyilməyib ki, insan əli istəsə, boz tıçanı gülə döndürər. Bax, əlimdə gördüyünüz bu gözəl sənət əsəri də adi cil və su qarşılığından ərsiyə gələn duluzçuluq məmulatıdır. Duluzçuluq Azərbaycanda ta qədim zamanlardan etibarən formalaşmağa başlamışdır, o cümlədən də Naxçıvanda. Bunu biz Muxtarisilka ərazisində aparılan arxeoloji qazıntılar zamanı əldə edilən maddi mədəniyyət nümunələrindən də görürük. Eyni ilə tarix profilli muzeylərdə qorunub saxlanılan eksponatlar bunu bizə diktə edir ki, Naxçıvanda duluzçuluq ta qədim zamanlardan etibarən mövcud olmuş və bu sahədə sənətkarlar yetişmişdir. Çox sevindirici və təqdirə layiq haldır ki, bu gün Muxtarisilkamızda bir çox qədim el sənəti sahələrini yaşadıldığı kimi duluzçuluq sənətinə də maraq göstərilir və bu sənətin yaşadılması və gələcək nəsillərə çatdırılması məqsədi ilə artıq ilkin addımlar atılmaqdadır. Qədim el sənəti sahələrinin dirçəldilməsi milli dəyərlərimizin qorunması istiqamətində atılan addım kimi böyük əhəmiyyət kəsb edir. Çünki hər bir xalqı bir-birindən fərqləndirən və xüsusiləşdirən məhz onun mənsub olduğu milli dəyərləridir. Naxçıvanda son illərdə xalq yaradıcılığı emalatxanasının fəaliyyətə başlaması, sənətə, sənətkara verilən dəyər elə dəyərlərimizin qorunmasına xidmət edir. Ənənəvi olaraq keçirilən xalq yaradıcılığı günlərində sərgilənən xalçaçılıq, toxuculuq, misgərlik, ağac üzərində oyma, bədii tikmə nümunələri bu qədim el sənətlərinin əbədi yaşarlıq qazanmasının göstəricisidir. Naxçıvanda sənət sahəsi kimi təşəkkül tapmış duluzçuluğun yenidən dirçəldilməsi və gələcək nəsillərə ərmağan edilməsi məqsədi ilə duluzçuluq çarxanasının fəaliyyət göstərməsi və 8 nəfərin bu işə cəlb olunması əlbəttə ki, təqdirə layiqdir. Bizim duluzçuluq sənəti çox qədim sənətdir. Mən özüm 40 ildən yuxarıdır ki, bu sənətdə məşğulam bu sənətlə. Bu sənət bizə ata-babamızdan qalma mirasdır. Bugünkü gündə Naxçıvanda bugün bu sənəti qurub yaratmışıq artıq demək olar ki, bir 3 aya yaxındır. Tələbələrim çox fəaldır. Mən bugünkü gündə bəyənirəm bunların fəallığı çox xoşuma gəlir. Yəni ilkin olaraq çıxartdığımız məhsullar göz qabağındadır. Gördüyünüz məhsullar göz qabağındadır. Yəni bizim mənim tələbələrimin içində həm rəssamı var belə deyək, həm heykəltaraşı var. Yəni mən belə deyək, hazırladığım bir qabın üstündə çox rahatlıqla heykəltaraşımız işləyir və yaxud hazırladığım hər hansı bir qabın üstündə rəssamımız qəşəng bəzəklər qədim Azərbaycan orlamentinə uyğun olan bəzəklər işləyir. Gördünüz, bunlar qatıq çalmaq üçün çox qəşəng qablardır, xırda vazalardır, ayaqqablardır. Bax, gördünüz bu ayaqqablar da belə baxanda həm evdə ev girişində qoymaq olar, ayaqqabı giyən qoyursan, müəyyən şeylə və yaxud da ki, güləşmək olar. Görürsünüz, yəni bu həm də güləşmək üçün nəzərdə tutulub. Sonra bunların içində bu belə görürsünüz, su ayran qabları var.
Bunlar su üçün, ayran üçün qəşək qablardır, sərin saxlayır. Sonra bəzək əşyalardır, bunlar bağlarda, bağçalarda asılqandan asmaq üçün quş qablardır. Bu dekorativ qablardır. Sonra xörək qazanlardır, gördüyünüz bunlar ailəvi xörək qazanlardır. Bunlar isə piti qablardır, bir nəfərlik piti qablardır. Bunlar hələ peçə gedməyib. Bunlar yaş vaxtı görürsünüz forması, görünüşü bu formada olur. Quruyandan sonra, bu şəkildə düşəndən sonra artıq peçə gedir, pişir. 1000 dərəcə temperaturda pişirəndən sonra peçdən çıxır. Ondan sonra istifadəyə yararlı qablar sayılır. Naxçıvanda mən özüm bir neçə dəfə tədbirlərdə iştirak eləmişəm. Noruz bayramı tədbirində iştirak eləmişəm. Cəmaatın bizim bu sənətə marağı çoxdur. Həddindən artıq çox marağı var. Maraqlanırlar, bu qablar haradan gəlib. Yəni, izah edirik ki, bu qablar heç yerdən gəlmir. Bunlar artıq Naxçıvanda istehsal olunur. Hələ ki, bunun satışını təşkil eləməmişik. Yaxın zamanlarda, çox yaxın zamanlarda satışını da təşkil eləyəcək bunların. Bir neçə yerdən Naxçıvanla mən gillər gətirmişəm. Fərqləri bir-birindən elə də çox fərqlənmir. Demək olar ki, eyni funksiya malik gillərdir. Tərkibində qum çoxdur. Həddindən artıq tərkibində qum çoxdur. Biraz keçəndən sonra müəyyən proseslərdən o həmin qumların biraz təmizlənməsi ilə məşğul olmaq lazım olacaq. O problemi də aradan götürəcəyik. Qaldı ki, bizim bu sənəti Naxçıvanda işlətmək üçün bizə haradansa gedib gil axtarıb tapıb gətirməyə ehtiyac yoxdur. Naxçıvanın özündə çox qəşəng gillər var. Babalarımızdan bizə miras qalan bu sənətkarlıq nümunələri hər zaman diqqəti çəkib. Düzdür, düşünmək olar ki, müasir dövrdə çeşitli, bahalı qablar mağazaların vitrinlərində özünə yer tutub, saxsı qablardan kim və nə üçün istifadə edəcək. Lakin unutmaq olmaz ki, qədim el sənəti nümunələrimizin yaşadılması, milli dəyərlərimizin yaşadılması deməkdir. Digər tərəfdən saxsı qabların üstünlükləri də vardır. Bilirsinizmi ki, saxsı qablar nəfəs alır? Bu səbəbdəndir ki, barmaqların sığalı və alın tərindən yaradılan sənət əsərləri bu gün tək muzeyləri bəzəmir. Bir çox evlərdə hələ də saxsı qablara rast gəlmək mümkündür. Milli mətbəx nümunəmizin ən dadlı yeməklərindən sayılan pitini əksər xanımlarımız indi də saxsı qabda hazırlayır. Saxsı qabların bir xüsusiyyəti də var ki, içərisinə tökülən suyu sərin, ərzağı isə keyfiyyətli və uzun ömürlü saxlayır. Belə qablarda qatıq, ayran, süd və maye halında olan digər məhsulları daha etibarlı və uzun müddətə saxlamaq mümkündür. Dədə-babadan saxsı qabların içərisində ət qovurması, pendir saxlayar, balıq duzlayıb yığardılar. Ona görə ki, bu qablarda saxlanılan məhsul tez xarab olmurdu, keyfiyyətli qalırdı. Məsələn, bal həm sərin, həm də gün düşməyən yerdə saxlanılmalıdır. Ona görə də balın daha yaxşı qalması üçün ən yaxşı yer elə saxsı qablardır. Bu qablarda bişən yeməklər isə dadlı, həm də ekoloji cəhətdən təmiz olur. Bu qabların özəllikləri birinci növbədə qabların qəşəng bişməsidir. Məsələn, bir qabı götürüb, bu səsindən bilinir ki, bu qab bişmiş qabdır. Tam yəni, yararlı qabdır. İstifadəyə yararlı qabdır və qəşəng bişib. Əgər bu qabda həmin səs olmazsa, zəif səs olarsa, onu istifadə eləmək yəni həm uzun müddətli olmaz, həm də tez sıradan çıxar. Məsələn, belə deyək, bu su qablarının özəlliyi ondadır ki, bu suyu sərin saxlayır. Sərin saxlayır, digər qablara nisbətən qat-qat sərin saxlayır. Ondan da əlavə, qabda deməli, suda olan bəzi insanın mədəsində də belə deyək, ziyanlı olan maddələri təmizləyir, verir çölə. Saxsı qabları özləri nəfəs ala bilirlər. Yəni, lazımsız deyib verir çölə. Həmçinin qatıq qablarında, görürsən, qatıqı çalışsan bunun içində suyu çoxdur. Amma bu suyun artıq suyu verir çölə, qatıq qalıb bunun içində kərpiç kimi, qəşək. Acılığı çıxardır, qatıqdan acılığı çıxardır. Həmçinin həkimlər bir çox xəstələrinə, xüsusən də şəkər xəstəliyi olan xəstələrə
məsləhət bilirlər ki, saxsı qablarda xörələri bişirilsin, saxsı qablarda yeyilsin qablar. Yəni bu da o, yəni həmin o yeməklərin nəinki dada gətirməsin, həm də onun o ətdə olan zəhərli maddələri ya təmizləməsi, filtrovat eləməsi, təmizlənməsinə yəni kömək edir. Saxsı qabın hazırlanması bir neçə mərhələdən ibarətdir. Əvvəlcə cild əllə yaxşıca yoğrulur. Yoğrulmuş cild kiçik kündələrə ayrılır. Daha sonra palçıq kündə fırladılan çarxın üzərinə qoyulur və usta ovcunun əl barmaqlarının köməyi ilə cild parçasını saxsı qaba çevirir. Zövqə uyğun olaraq bu qablara müxtəlif forma vermək, kənarlarına naxış vurmaq mümkündür. Hazırlanmış saxsı qablar bir neçə gün qurudulduqdan sonra kürədə bişirilmək üçün yığılır. Dəzgahdan keçdikdən sonra o quruluğu, yumuşaqlığı araşdırılır. Yəni, quru olarsa, biraz su qatılıb təkrar dəzgahdan keçir və yaxud quru olarsa, yaş olarsa onun həmin unundan qatılır, dəzgahdan keçir və bizə lazım olan səviyyədə onun yumuşaqlığını, quruluğunu tuturuq, dəzgahdan keçirib qablar hazırlayırıq. Qablar qaranlıq otaqlarda qurudulur, yəni bunlar üçün şərait qurmuşuq. Qaranlıq otaqlarda quruduqdan sonra müəyyən parçalarla üstünü bağlayırıq, vamla qurmalıdır. Yəni buna külək dəysin, gün dəysin olmaz. Vamla quruduqdan sonra peçdə 1000 dərəcə temperaturda peçdə bişdikdən sonra çıxardırıq və istifadə yararı şəkildə yəni insanlara təqdim edirik. Qısa zamanda hazırlanan məhsullar və 8 nəfərin bu işə cəlb olunması digər sənət sahələri kimi, xalçaçılıq, ağac üzərində oyma, papaqçılıq kimi dulusçuluğun da inkişaf edəcəyini istisna etmir. Mən rəssamlıq texnikumu bitirmişəm, Əzim Əzimzadənə. Rəssam əsərlərim də var da, işləyə bilmişəm. Buna da marağım olduğuna görə, Naxçıvanda yarandığına görə bu işlə mən cəlb eləyibdi. Bu işlə məşğul olmağa başlamışam. Özdə maraqlı sənətdir, çox gözəl sənətdir. Bu gələk biraz bacarığın ola ki, bu işlə məşğul olasan. Rəssamlıq cəhətdən də bunun üstündə şəkil çəkmək, daha gözəlləşdirmək olar. Bu peşlə pişəndən sonra bunun üstündə deyək ki, rəssam işləyir, bir daha gedir peçə. Məsələn, peşlə pişəndə 1000 dərəcədə pişir, onda kraskanla rəssam işləyəndə keramika öz kraskaları ilə. Oradan hazırsa 1150 ilə, 1050 ilə belə kraska pişir, daha keyfiyyatlı olur. Əsas milli ornamentlər olacaq bunların üzərində. Dulusçuluq sənətinə elə marağım olubdur. Cillə bəzi fiqurlar hazır etdim. Bu 3 ayda olar ki, bu işlə məşğul oluruq. Həvəsimiz var bu işə. Mən inanıram ki, gələcəkdə daha yaxşı bir usta olaram. Biraz vaxt tələb eləyir öyrənmək. Biz də yavaş-yavaş mərhələ-mərhələ öyrənirik. İşi sevmək lazımdır. Əgər bir işi sevməsən, o işi görməsən yaxşı. Hər yeni qabda daha yaxşı alınır. Bu da sevindirici aldı bizim üçün. Amma cəsarət ustan deməyinə görə hələ çox yolumuz var. Hələlik burada müxtəlif dekorasiyalı saxsı qablar, həmçinin dibçək, piti qabları, su bardaqları, bir sözlə məişətdə işlədilə biləcək əşyalar hazırlanır. Naxçıvan tarixən sənətin və sənətkarlığın inkişaf etdiyi ərazilərdən biri olub. El sənətkarlarının fədakar əməyi sayəsində bu şəhərdə çox zəngin tarixi mədəni irs yaranıb. Dəmirçilik, nalbəndlik, şəbəkə, papaqçılıq, xalçaçılıq və o cümlədən dulusçuluq nəsildən nəslə ötürülərək zəmanəmizə də gəlib çatıb. Başlanğıc üçün qısa zamanda bir-birindən gözəl əl işlərinin ərsiyə gəlməsi isə onu deməyə əsas verir ki, Naxçıvanda tarixi kökləri olan dulusçuluğun inkişafı qaçılmazdır. Burada 90% iş tələbələrin işləridir. Burada 10% mənim işim var. Bu 90% tələbələrin gördüyü işləridir. Ümid var. Yəni Naxçıvanda mən
eşitdiyimə görə, oxuduğuma görə qədimdə çox güclü sənətkarlar olub, dulusçular olub. Yəni, hamının həsrət çəkdiyi dulusçular olub. Bugünkü gündə mən də tələbələrə tövsiyə etdiyim, hər gün dəfələrlə təkrar etdiyim söz budur ki, siz həmin o dulusçulara xas bir sənətkarlar olmalısınız. Onların davamçıları olmalısınız. Mənim yox, onların davamçıları olmalısınız.